Salam dostlar, mən etiraz edirəm. Myanmar Arakandakı müsəlmanlara qarşı törədilən soyqırıma etiraz olaraq sentyabrın 11-i saat 12 tamamda mən yürüyüş eləyəcəm. Səməd Vurğun heykəlinin qarşısında olacağım sentyabrın 11-i saat 12 tamamda 28 may metrosunun yaxınlığında və oradan dinç şəkildə Xocalı abidəsinə, soyqırım olan abidəsinə dinç şəkildə yürüyüş eləyəcəm. Bütün hamını dəvət eləyirəm. Siyasi mənsubiyyətindən asılı olmayaraq, dini, milli, irqi mənsubiyyətindən asılı olmayaraq hamını dəvət eləyirəm. Dinç şəkildə səssiz yürüyüş eləyəcəyik. Heç kim gəlməsə, mən tək də olsa yenə gedib yürüyüş eləyib, öz haqsızlığa qarşı öz etirazımı bildirəcəm. Bilirsiniz ki, sentyabrın 12-sində Birləşmiş Millətlər təşkilatı